bu ölkədə AVE qadağan edilib. Rusiya Ali Məhkəməsi gənclər arasında populyar olan AVE kriminal hərəkatını ekstremist təşkilat olaraq tanıyıb. Xəbər veririk ki, bu barədə məlumatı RİA Novosti yayıb. Onu da nəzərinizə çatdıraq ki, son zamanlar AVE-cizm varam sözləri ilə insanlar diqqətləri öz üzərlərinə çəkməyə çalışır və bu da uşaqlara da mənfi təsir göstərir. Bu kimi hallara TikTok sosial şəbəkəsində daha tez-tez rastlaşırıq.